Пока мы видим, что за разговорами о недопустимости какого-либо диалога с Россией, польские коллеги... Rusya ilə hər hansı dialoqun qəbul edilməzliyi ilə bağlı söhbətlər fonunda Polşalı həmkarlarımızın Ukrayna ərazilərini aktiv şəkildə mənimsədiyini görürük. Prezident Zelenski və Ali Radanın səsvermə hüququndan başqa, hər şeydə mahiyyətcə Ukraynalılarla bərabər hüquqa malik olan polyakların haqları ilə bağlı qəbul etdiyi müvafiq qərarlar fikrimcə çox şey deməyə əsas verir. Biz hələ də dialoqa açığıq, lakin tango iki nəfərlik rəqsdir. Qərb tərəfdaşlarımız isə hələlik tək başına rəqs edirlər. Пока наши западные партнеры занимаются брейк-дансом в одиночку.